Bu dəfə səngər qazılması kadrları yayıldı. Nəticələri nədir? Niyyətləri nədir? Bununla nə etmək istəyirlər? Avropa Birliyinin xüsusi missiyası adı altında keçmiş kəşfiyyatçılar, polis və təhlükəsizlik orqanının nümayəndələri Zəngəzura yerləşə bilər. Danışacağıq bu barədə bağlantıda olan müsahibim hərbi jurnalist Səxavət Məmmədlə. Səxavət bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Səxavət bəy, revanşizmi dövlət siyasətinə çevirən Ermənistan səngərlər qazaraq yeni müharibəyə hazırlaşır. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Belə olan halda 2-ci Qarabağ müharibəsindən sonra Ermənistan niyə dırnaqarası sülhsevər maskası taxaraq dünyaya barışıq mesajları ötürür, Azərbaycana sülh müqaviləsi imzalamağa hazır olduğunu bildirir. Niyyəti isə əslində yəni bir qədər əvvəl də qeyd etdiyim kimi əslində müharibə aparmaqdır bəlkə də və niyyəti ilə dediyi üst-üstə düşmür. Ümumiyyətlə Ermənistanın biz 30 il, yəni o hətta müharibədən öncəki dönəmi götürsək, heç vaxt dediyi ilə əməlin arasında bir uyğunluq görməmişik. Hətta biz bunu müharibədən sonraki o 3 il ərzində də, yəni o son antiterror əməliyyatına qədər də Ermənistanın dediyi ilə heç vaxt, məsəl üçün, hətta elə olub ki, bir gün ərzində, məsələn, Ermənistan başnaziri Paşinyan bir gün ərzində iki dənə bir-birinə taban-tabana zidd olan açıqlamalar verdiyi də olub. Yəni, faktiki olaraq Ermənistanın, düzdür, bu siyasətdə ümumiyyətlə səmimiyyət məsələsinə inanmaq bir qədər cahillik olardı. Amma həqiqətən də, yəni Ermənistan dövləti ən azından Azərbaycana qarşı və ümumiyyətlə bu regiondakı oyunlarda qətiyyən səmimi davrana bilmir və bu mümkün də deyil. Burada gələk bir əsas məsələlərə, Ermənistan tərəfi Azərbaycanla, yəni o şərti sərhəd istiqamətində səngərlər qazır, bu doğrudur. Bundan əlavə çox ciddi şəkildə mühəndis istehkam işləri görür və Ukraynanın tətbiq elədiyi, düzdür, bunu Ermənistan da 44 günlük müharibə zamanı eləmişdi, bir qədər burada nəticələr də əldə eləmişdi. Amma bunu Ukrayna daha çox peşəkarcasına eləməyə başlayıb. Qüslar üsullarla, məsələn, kənd təsarifatı dronları vasitəsilə havadan qumbaraların, qranatların, ümumiyyətlə minatan mərmilərinin birbaşa səngərlərin içərisinə atılması məsələsini, bunun üzərində də çox ciddi işlər görürlər. Və sizin qeyd elədiyiniz bir məsələ var idi orada əslində. Məsələn, orada Avropa İttifaqının bir missiyası var. O gətirib oraya yerləşdiriblər. Amma bu missiya, məsələn, təkibində jandarmeriyada var. Bu jandarmeriya Fransa Müdafiə Nazirliyinə tabedir. Və o, onların əslində, ümumiyyətlə, belə düşünmək olar ki, əslində onların bir müddət sonra mülki missiyadan daha çox hərbi missiya çevirmə ehtimalları da yüksəkdir. Çünki biz bunu hətta açıq şəkildə görə biləcəyik. Məsəl üçün, bastionlar verdilər Ermənistana Gürcüstan üzərindən keçmək şərti ilə. Zirəhli maşınlardan gedir söhbət. Bu maşınlar Ermənistan ordusuna heç nə verə bilməz. Yəni, mən bunu bir neçə dəfə də demişəm, Ermənistan ordusuna heç nə verə bilməz. 20 bastion Ermənistan ordusuna heç bir şey kömək eləyilməz. Mən hesab edirəm ki, həmən o bastionlar elə məhz gələcəkdə hərbi artıq, mülkü yox, artıq hərbi missiya olacaq o həmən qruplar üçün gətirilir və onların daşınmasına. Səxavət bəyin sözündə qüvvət, Fransa tarixində ilk dəfədir ki, hərbi siyasi baxımdan demək olar ki, Cənubi Qafqaz ölkələrinin birində, Ermənistanda güclənməkdədir. Gələcəkdə Avropa Birliyinin xüsusi missiyası adı altında keçmiş kəşfiyyatçılar, polis və təhlükəsizlik orqanının nümayəndələrindən ibarət 500 nəfər Zəngəzurda yerləşə bilər. Yaxın aylarda fransız silahlıları Göyçədə və Zəngəzurda ola bilər. Bu, birbaşa olaraq Azərbaycanın müstəqilliyinə, təhlükəsizliyinə təhdid deyilmi? Bu halda Azərbaycan hansı addımlar ata bilər? Əsas məsələ, dövlətin sərhəddi var, bir də bu sərhəddin təhlükəsizliyi məsələsi var. Yəni, insanlar elə başa düşməsinlər ki, yəni sərhəddə ancaq qaçaq malı qoruyurlar və yaxud da hansısa digər məsələləri qoruyurlar. Əgər Azərbaycan dövlətinin təhlükəsizliyinə, Azərbaycan dövlətinin də yox hətta, Azərbaycan dövlət sərhəddinin təhlükəsizliyinə problem yaranarsa, Azərbaycan tərəfi dərhal adekvat addımlar ata bilər və bu zamanında bir dəfə də ötən ilin sentyabrında sərhəd toqquşması zamanı, iki tərəf arasında sərhəd toqquşması baş vermişdi.
Bu halı biz yaşamışdıq. Yəni orada Azərbaycan sərhədlərinə qarşı ciddi şəkildə təhdidlər var idi. Ciddi şəkildə Azərbaycan şərti sərhəddə olsa da Azərbaycan şərti sərhəddinə qarşı Ermənistan tərəfindən təhdidlər vardı və Azərbaycan tərəfi dərhal bir əməliyyatlar həyata keçirdi və onların hamısını sıradan çıxartdı. Dolayısıyla Fransa regiona daxil olur. Regiona həm Ermənistan üzərindən hərbi məsələ ilə daxil olur və Gürcüstan üzərindən siyasi yolla daxil olur. Yəni Fransa açıq şəkildə də. Amma burada bir məsələni də qeyd eləmək lazımdır. Açığı ermənilərdə də yəni ağıllı ekspertlər var. Məsələn, onlardan bir neçəsi artıq son günlər belə bir açıqlama verməyə başlayıblar ki, Ermənistanla Rus əsgəri qarşı-qarşıya gələcək. Yəni heç bir qərb ölkəsi Ermənistanı qızışdırsın, onlar gəlib Ermənistan üçün döyüşməyəcəklər. Öz əsgərlərini göndərib burada döyüşməyəcəklər. Yəni əslində həqiqətən də məntiqli budur. Hətta Ukraynadan da misallar gətirirlər ki, yəni Ukraynanı bu oyunu Rusiyanın oyunun içərisinə saldılar, amma heç bir ölkənin qərbin silah verdilər, razıyam, maliyyə dəstəyi, yardımlar elədilər, amma heç birinin ordusu, əskəri gəlib orada döyüşmədi. Ermənilər də başa düşürlər ki, silahdan danışmışkən, bax silah satışı səssizcə baş verir. Bu barədə razılaşmalar, bəyanatlar ola bilər, amma dəqiq informasiya yoxdur. Bunu Ermənistan Müdafiə Nazirliyinin keçmiş müavini Artak Zakaryan deyib. Hakimiyyət orqanları hələ mövcud olmayan məlumatları vaxtından əvvəl yayırlar. Ona görə də mənim və başqalarını güman etməyə haqqımız var ki, bütün bunlar təbliğat tədbirləridir. Onlar xalqın növbəti dəfə aldadılması prosesini həyata keçirirlər, deyə Zakaryan bildirib. Biz də elə düşünə bilərikmi, həqiqətən mi bu təbliğat üçün nəzərdə tutula bilərmi, bax bu cür açıqlamalar, əslində fikri əsas məqsəddən yayındırmaq kimi? Xahiş edirəm, qısaca cavab. Qısa cavab verəcəm. Misal üçün, Hindistandan məlum pul verdilər, silah aldılar. O silahların demək olar ki, Ermənistana heç 20% gəlib çatmayıb. Və yaxud da ki, Fransadan hava hücumundan müdafiə sistemləri, digər sistemlər götürüblər. Amma bunların heç biri hələ gəlib çıxmayıb, yalnız bastionlar gedib çıxıb ora. Yəni, dolayısıyla silah alveri əslində çox uzun müddətli prosesdir. Bəzən bir ölkə digər ölkədən silah almaq üçün pulu ödəyir, müqavilələr bağlanır, onların transportu haradan keçiriləcək, necə keçiriləcək nəzərdə tutulur. Amma o silahın gəlməsi bəzən illər alır. Bunu Azərbaycan deyilik. Məsələn, elə olur ki, hətta mən sizə deyəcəm, təxminən elə olur ki, elə müqavilələr var ki, 7 il, 8 il bundan qabaq imzalanmış müqavilələr, daha sonra silahlar gəlib çıxa bilir. Yəni, dolayısıyla Ermənistan faktiki olaraq indi imzaladığı müqavilələri ictimaiyyətə elə göstərir ki, sanki bugün müqavilə imzalayıblar və silahlar bugün də gəlib. Qətiyyən belə bir anlayış yoxdur. Belə bir şeyin olması mümkün deyil. Xüsusən onların aldıqları biri var, Kalaşnikov avtomatı olsun, nə bilim, hansı min atanlar, planlar, bunları anlamaq olar. Amma sistem deyirik biz bunlara, hava hücumundan müdafiə sistemləri, antidron sistemləri. Bu sistemlərin gəlməsi var, quraşdırılması var, oturması var, onların şəxsiyyətin onların alışması var, onların döyüş vəziyyətinə gətirilməsi var. Bunlar çox vaxt alan bir məsələdir. Mən hesab edirəm ki, Zakaryan doğru mövqedədir.